Təhsil otaqlarını, yataqxananı elə bir düzlüyü yerini düzəltdik. Üstünü qırradıq. Bu il Allah qoysa, sentyabrın, avqustun 15-i qutardı bu işdə, uşaqlar köçdü buraxmışlar. Qışı Allah qoysa, yaşayırlar. Gələn maynalı okudur, başlıdırıq bunu, ikinci mərtəbəsini, üçüncü mərtəbəsini qutarırıq inşallah. Orada yerləşdiririk idman otaqlarını, onun yataq otaqlarını biraz geniş edək. Administrativ işləri atırıq birinci mərtəbədə. Sən bir var, siz qonaq gələndə birinci mərtəbədən kişinin qarşılaşı, bir var üçdən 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 qarşılaşı. Siz bir gedəndən sonra bizim gələcək nəslə, bizim balalarımıza nəsə bir sanvallı, nəsə bir ürək açan, göz oxşayan nəsə bir xatirə qalsın. Elə olmasın ki, nəm, burada bir daxma tiki qoyduq, orada bir daxma tiki qoyduq. Kompleks olsun. Nəsə bir kompleks olsun. Qalın olsun, qalın olsun. Yeməkxananı sağlı olsa atarıq yuxarı mərtəbə. Çünki təsəvvür edin, aşağıda yemək bişirirlər, uşaq orada dərs keçir, iynə-iynə qalır elə, bir mədəsi şirək qalır. Olmasın deyə, biz atarıq məsələn yeməkxananı üst mərtəbəyə. Orada yemək bişirdi, onda ventilyasiya zadı hava gedir yuxarı, da sinif sağlarına iyilər dolmur və elə şeyləri də fikirləşmək lazım. Bütün gördüyüm işləri, bütün gördüyüm əməlləri o uşaqların gözlərinə baxanda, o uşaqların hərəkətinə baxanda onu hiss edirəm. Mən inanıram ki, bəlkə də o uşaqların bir neçəsi dil açacaq, sentyabrın birində Allah qoysa gələndə təzə məktəb görəcəklər. Bu körpələrin yuxu kimi gördüyü alqışlar, ürək sözləri, dillərinə gətirib deyə bilmədiyi ürək sözləri bəsdir.